Birinci şəxsin İlham Əliyevin tərcimi halı millətin və dövlətin həyatına elə hopub ki, 60 yaşlı bir liderin şəxsi ömrü ilə millət tarixinin mühüm bir hissəsi vahidləşib. Azadlığımızın yaşı İlham Əliyevin təqvim ömrünün tən yarısıdır. Belədə ixtiyarımız var ki, düşünək. Müasir Azərbaycan dövləti həm də İlham Əliyevlə birgə 60 ildir müstəqildir. Bizə görə sadə insanların qəlbində prezidentə bəslənən səmimi duyğular İstənilən intellektual və elmi məhakimədən daha üstündür. Ona görə də bir xalq deyimini şoğara çevirsək, İlam Əliyevin vəzifəsi deyil, təliyi prezidentdir. O təkdə torpaq savaşını və düşmənlə davanı qazanmayıb, həm də 200 ildir məğlub olan bütün liderlərin yarımçıq qalan missiyasını qələbə ilə sona çatdırıb. İndi Pənahaylıxandan Rəsulzadəyə, Nərmanovdan İlçibəyə qədər hamısı İlam Əliyevin qələbəsindən pay götürə bilər. O Heydər Əliyevin biologi varisi olmaqdan çox Azərbaycan xalqının evladıdır. Hər millət öz liderinə layiqdir devizi 8 Noyabrdan sonra bütün dünyada yenidən öz təsdiqini tapdı. Düz 17 il onun şəxsiyyətinə milyonların güvənci və sevgisi ilə yanaşı şübhə ilə və inamsızlığı təlqin edənlər hərbi meydanda düşmənlə birgə məğlub oldular. Lakin Əliyev qalib gələndə də mərdliyindən vaz keçmir. Milli və siyasi öndəri olan bir ölkənin hərbi lideri yalnız müstəqillikdən 30 il sonra 8 Noyabrdə rəsmiləşdi. Qafqazlarda hərbi rəhbəri olmayan, zəif və gücsüz dövlət başçıları qoca şərqin hökmədarı ola bilməyib. Bəlkə də müasir avropalılar üçün birinci şəxsin zəifliyi sistemin və xalqın qüdrəti ilə örtülə bilər. Lakin hər zaman güclüyə ehtiram bəstəyən, üç imperiyanın qovuşduğu Azərbaycan da yalnız qüdrətli rəhbəri qəbul edən millət siyasi xəritədə qala bilir. Deməli İlham Əliyevin gücü millət qüvvəsinin ayrılmaz tərkib hissəsidir. Müstəqillik qazanandan bu yana bir xalqın düşüncəsinə hakim kəsilən "Biz kiçik xalqıq, çünki böyük Ermənistan var" deyimi tarixi qələbədən sonra "Biz böyük millətik və Ermənlər zəifdir" hökmü ilə əvəz olunub. Dünyada ən azı 30 dövlətin yığılıb birgə yazdığı Qarabağ ssenarisi düz 30 ildən sonra xalq, ordu və tək liderin gücüylə uğur ssenarisi ilə əvəz olundu. Xalqımız təzədən istərinin dağıldığı tarixə qayıdıb, layiq olduğu yeni təqvimi yaşamaq istəyir. 1918-ci ilə yaxud 1828 və 13-cü ilə qayıtmaq hissi də buradan qaynaqlanır. Azərbaycanın keçmişi və siyasi tarixi heç vaxt indiki qədər diri olmayıb. Komunistli, demokratlı, qərbpərəstli, şəхssevərli heç bir milli rəhbərin Heydər və İlham Əliyevdən başqa Şuşanı ziyarət etdiyinə dair bir foto xalqın yaddaşında qalmayıb. Deməli İlham Əliyevin Şuşaya qayıdışı tarixi qanunuyğunluq idi.